Türkiye'nin Yeni Şafak gazetesinin verdiği habere göre, prezident seçildikten sonra ilk harici seferini İrak'a eden İran'ın Azerbaycan asıllı prezidenti Mesut Pezeşkan, Amerika Birleşmiş Ştatlarının bu ölkədəki ən böyük müttəfiqi PKK, YPG və SDG terror təşkilatına dəstəyi ilə tanınan Vafel Talabani ilə görüşüb. Dünən Bağdatda İraq prezidenti Abdülhəmid Rəşid və baş nazir Məhəmməd Şia Əl-Sudani ilə görüşdükdən sonra Süleymaniyə gedən Pezeşkan orada havalimanında Talabani ilə qarşılaşıb. Kameralar qarşısına keçən İran prezidenti Talabani ilə səmimi pozlar verib. Amerika Birləşmiş Ştatları və İsraili əsas düşməni elan edən İran lideri Pezeşkanın 2022-ci ildə Amerikalı general Metti McFarlane ilə poza verən Talabani ilə kameralar qarşısına çıxması Amerika Birləşmiş Ştatları bu çərçivənin harasındadır sualını gündəmə gətirib, deyə Türk nəşri bildirir. Yeni Şəfək qəzeti bildirir ki, Avropada aldığı təlim və tapşırıqlardan sonra İraqa qayıdan Talabani, Şimali İraq Kürd Muxtariyyətinin kəşfiyyat bölməsi Zəngyarinin başına keçib və PKK ilə sıx əlaqələr qurub. Təşkilatın qanunsuz fəaliyyətlərindən, xüsusilə də narkotik ticarətindən faydalandığı ortaya çıxan Vafel Talabani, həm də PKK-nın Şimali İraqdakı strukturlarını, o cümlədən Zəngyari vasitəsilə təşkilatın Suriya qolu olan YPG ilə əlaqə kanallarını idarə edir. Talabani anti-terror qrupu adı altında təşkilat üzvlərinə təlimlər də keçir. PKK-nın Suriya qolu YPG SDG ilə Şimali İraq Kürd Muxtariyyəti arasında quru dəhlizi yaratmağa hədəfləyən Talabani 2022-ci ilin dekabrında Suriyanın şimalına gedərək PKK-YPG liderlərindən biri olan Fərhad Abdi Şahinlə, yəni Məzlum Kobani ilə görüşüb. Görüşü Amerika Birləşmiş Ştatları generalı Metti McFarlane də qatıb. Yeni Şəfək bundan öncə də Süleymaniyədəki terror qruplaşmalarına rəhbərlik edən Talabaninin əsas dəstəkçilərindən birinin İran olduğunu yazmışdı. Türkiyədə müxtəlif səviyyələrdə İranın bu təxribatçı fəaliyyətlərinə etiraz edilib. Üstəgəl Tehranın İran ərazisindəki terrorçuların İraq ərazilərinə keçmələrinə zəmin yaratması da Ankara'nın kəskin tepkiləri ilə qarşılaşır.